Salam, hər vaxtınız xeyir olsun, hörmətli müəllimlər. Bu gün mən sizlər üçün MHM tədris mərkəzinin kitabında olan yaş məsələlərinə aid növbəti video izahı göstərəcəm. Ötən videolarımızda 99-cu sualda qalmışdıq. 100-cü suala baxaq. Vaqifin yaşı Vüsalın yaşının 3 mislidir. 4 il əvvəl Vaqifin yaşı Vüsalın yaşının 4 misli idi. Vaqif və Vüsalın indiki yaşları hasilini tapın. Yazaq. Vaqif Vəvsal. Vaqifin yaşı Vüsalın yaşının 3 mislidir. Vüsalın yaşı x-dir, onda Vaqifin yaşı olacaq 3x. 4 ləvvəl Vaqifin yaşı Vüsalın yaşının 4 misli idi. 4 ləvvələ qayıtsaq, Vaqifin yaşı olacaq 3x - 4. Vüsalın yaşı olacaq x - 4. 4 ləvvəl Vaqifin yaşı Vüsalın yaşının 4 misli idi. Vaqifin yaşı beraberdi Vüsalın yaşı x minus 4 vurulsun 4'e. Buradan 3x minus 4 beraberdi 4x 16'ya. 4x 3x bərabərdir. 16 4 4'e. Buradan x beraberdi 12. Bu Vüsalın yaşıdır. Vüsal. Onda Vaqifin yaşı nə olacaq? 3x idi. 3 vraq 12 36. Bunların indi bugünkü yaşları hasilini istəyirik bizdən. Yəni 36 vraq 12. Elir 432. Düzgün cavabımız C variantı. 101-ci sual. 5 il əvvəl atanın yaşı Lalənin yaşından 4 dəfə çox idi. Atanın bugünkü yaşı 33 olarsa, Lalənin hal-hazırda neçə yaşı var? Yazaq. Ata və Lalə. Atanın bugünkü yaşı 33-dür. 5 il əvvəl atanın yaşı Lalənin yaşından 4 dəfə çox idi. 5 il əvvələ qayıtsaq, atanın yaşı olacaq 28. Qızın yaşı olacaq 28 bölək 4. 7 yaş. Deməli 5 il əvvəl Lalənin 7 yaşı var imiş. Eee Dem 5 il əvvəl Lalənin 7 yaşı var imişsə, indiki yaşı nə olacaq? 7 + 5 = 12 yaş. Düzgün cavabımız A variantı. 12-ci sual. Əgər desəm 102-ci sual. Firuzun yaşı Talihin yaşından 3 dəfə çoxdur. 2 il sonra onlar yaşlarıcəmi 44 olarsa, Firuzun hal-hazırda neçə yaşı var? yazaq. Firuz və Tali. Firuzun yaşı Taliyin yaşından 3 dəfə çoxdur. Taliyin yaşı azdır, x götürək. Firuzun yaşı olacaq 3x. Taliyin yaşına 3 dəfə çoxdur. 2 il sonra onların yaşı cəmi 44-dür. 2 ildən sonra Firuzun yaşı olacaq 3x + 2. Taliyin yaşı olacaq x + 2. Bunların yaşı cəmi 44-dür. 3x + 2 səgələr ki x + 2 = 44-ə. Buradan 4, 44 4x + 4 = 44-ə. 4x = 40-a x də bərabərdir 10-a. Bu Talehin yaşıdır. Bəs Firuzun neçə yaşı var? Firuzun yaşı 3x-dir. 3 vurulsun 10 bərabərdi 30 yaş. Düzgün cavabımız C variantı. Növbəti sualımız 103-cü sual. E, ata ilə qızın yaşları fərqi 30dur. 5 il əvvəl atanın yaşı qızın yaşından 4 dəfə çox idi. İki il sonra onların yaşları cəmi neçə olar? E, ata və qız Atanın qızın yaşları fərqi 30dursa, qızın yaşı azdır. X götürək, atanın yaşı olacaq x + 30. 5 il əvvələ qayıtsaq, atanın yaşı olacaq x + 30 - 5, yəni x + 25. Qızın yaşı olacaq x - 5. 5 il əvvəl ata qızından 4 dəfə yaşlı çox idi. Yəni x + 25 = 4 * x - 5-ə Buradan x üstüne göre 25 beraberdi. 4 kız minus 20 ye. 4 kız minus x beraberdi. 25 üstüne 20. Buradan 3 x beraberdi. 45'e. X de beraberdi. 15'e. Bu x beraber 15. Kızın yaşadığı Onda atanın yaşı nə olacaq? x + 30. İ və 45 yaş. Bunların 2 il sonra yaşları cəmi nə olacaq? İndiki yaşları 15 + 45 + 2 ildən sonra da hər biri 2 yaş böyüyəcək, üzərinə 4 əlavə edirik. Eləyir 64 yaş. Düzgün cavabımız C variantı. Keçəyə növbətə sualımıza 104-cü sual. Şəfəq ilə anasının yaşları fərqi 26-dır. 4 il sonra Şəfəqin yaşının 3 qatı anasının yaşına bərabər olacaq. Şəfəqin anasına hal-hazırda neçə yaş var? Yazaq. Şəfəq ana. Şəfəq ilə anasının yaşları fərqi 26-dır. Şəfəqin yaşı azdır, x götürək. Ananın yaşı nə olacaq? x + 26. Ə 4 ildən sonra Şəfəqin yaşının deyir 3 qatı anasının yaşına bərabər. 4 ildən sonra Şəfəqin yaşı olacaq x + 4, ananın yaşı olacaq x + 30. Ananın yaşı Şəfəqin yaşının ə, 3 mislinə bərabərdir. Onda ananın yaşı bərabər Şəfəqin yaşını 3-ə vururuq. Buradan x + 30 = 3x + 12-yə. Buradan 3 x minus x beraberdi 30 minus 12 2 x beraberdi 18 ye. x de beraberdi 9 ye. Bu x beraberdi 9 şefeğin yaşı Deyir ki ananın hal hazırda yaşı var? Ananın yaşı x 26. Yani 9 26. Beraberdi, 35 yaşı var hal -hazırda. bizim cavabımız A variantı. 10 105-ci sual. 10 il əvvəl ananın atanın yaşı oğlunun yaşından 6 dəfə çox idi. 10 il sonra isə 2 dəfə çox olacaq. Ata-ana hal-hazırda neçə yaş var? Yazaq. Ata oğul. 10 il əvvəl atanın yaşı oğlunun yaşından 6 dəfə çox idi. 10 il əvvəl atanın yaşı oğlunun yaşından 6 dəfə çox idisə, oğlunun yaşı x götürək, atanın yaşını 6x götürək. Bu 10 il əvvəldir. 10 il əvvəldirsə, indiki dövrə gəlmək üçün bunların yaşları olacaq 6x + 10, oğlunun yaşı olacaq x + 10. 10 il əvvəl e, bunlar bir-birindən 6 dəfə böyük idi. Onda indiki yaşları olacaq bu şəkildə: 6x + 10, x + 10 bəs 10 il sonra desə, üzərinə bir dəfə də 10 yaş əlavə edirik. Olur bu şəkildə. İndi bax bu vəziyyətdə e, ata oğlundan 2 dəfə böyükdür. Yəni atanın yaşı 6x + birbaşa yazaq 20 = oğlun yaşından 2 dəfə çoxdusa, oğlun yaşı x + 20 idi, 2-yə vururuq. Buradan 6x + 20

olacaq 15 oğlun hal-hazırkı yaşı. Atanın yaşı 6x idi. 10 il əvvəl, yəni atanın 10 il əvvəl 6 vuraq 5 30 yaşı var idi. Onda indiki yaşı 30 + 10 = 40 yaş. Düzgün cavabımıza baxaq. 40 yaşdadır. E variantı. Növbəti 106-cı sualımıza baxaq. Sual belədir. 4 il əvvəl A-nın yaşı B-nin yaşının 6 qatına bərabər idi. A ilə B-nin indiki yaşları cəmi 29-dur. A bu gün neçə yaşındadır? Yazaq A adam B adamı. A-nın B-nin indiki yaşları cəmi 29-dur. A-nın yaşını gəlin x götürək. İkisinin bir yerdə yaşları cəmi 29-dursa, B-nin yaşını götürək 29 - x-a. 4 il əvvəl 4 il əvvələ qayıtsaq x - 4 burdan da 29 - x - 4 olsa olacaq 25 - x 4 il əvvələ qayıtdıq. 4 il əvvəl A-nın yaşı B-nin yaşından 6 dəfə e, çox idi, 6 qatına bərabər idi. A-nın yaşı x - 4 = B-nin yaşını vururuq 6-ya tənliyimiz oldu bu şəkildə. Ümumiyyətlə yaş məsələlərini tənlik qurmağı düzgün bacarsanız, məsələ çox rahat şəkildə həll olunacaq. Buradan x - 4 = 6 * 25-ə vuranda elə 150 - 6x. Buradan x + 6x = 150 + 4. 7x = 154 buradan da x bərabərdir 22 yaş. A-nın neçə yaşı var? A-nın yaşı x ilə götürmüşük. Cavabımıza baxaq. Elə x y variantı 22 yaş. Eee, keçək növbəti su sualımıza. 106-cı sualda həll elədik. İndi 107-ci sual. 8 il əvvəl atanın yaşı oğlun yaşından 10 dəfə çox idi. Ata ilə oğlun yaşları fərqi 36-dır. Oğul hal-hazırda neçə yaşı var? yazar ata və oğul Athena oğlun yaşlar fərqi 36-dır. Oğlun yaşını x götürək, kiçikdir. Atanın yaşında ola nə olacaq? x + 36. Eee, 8 il əvvələ qayıtsaq, atanın yaşı x + 28 oğlun yaşı olacaq x - 8. Yəni burada bizə neçə dəfə dedil? Çox. Yəni ona baxaq. 10 On dəfə çox idi. E, 8 il əvvəlki yaşı atanın x + 28 bərabərdir oğlun 8 il əvvəlki yaşından 10 dəfə çoxdusa tənliyimiz olacaq bu şəkildə. Buradan x + 28 = 10x - 8-ə buradan 10x - x = 80 + 28 9x = 108 -ə. x = 12. X də oğlun yaşıdır. Bizdən də oğlun yaşını soruşurdu, 12 yaş. Düzgün cavabımız A variantı. Növbəti sualımıza baxaq. 108-ci sual. 17 il əvvəl nənənin yaşı nəvəsinin yaşından 7 dəfə çox idi. İndi isə nənənin yaşı nəvəsinin yaşının 3 mislindən 10 il kiçikdir. Nənənin nəvənin, nəvənin indiki neçə yaşı var? Nənə və nəvə. Yazaq. 17 il əvvəl ə, nənənin yaşı nəvəsinin yaşından 7 dəfə çox idi. Nəvənin yaşı x imiş, nənənin yaşı 7x. 17 il əvvələ qayıtmışıq. Onda bugünkü yaşı tapmaq üçün bunların hər bir üzərinə 17 yaş əlavə edirik ki, bugünkü yaşların bilək. Bugünkü yaşları tapdıq. 7x + 17 nənədir, x + 17 nəvədir. Bu vəziyyətdə ə, nənənin yaşı nəvəsinin yaşının 3 mislinə 10 yaş kiçikdir. Yəni nənənin yaşı yeti x + gəlsin 17 = nəvənin yaşını vururuq 3-ə - 10. İndi tənliyimizi həll edək. 7 kız 17 beraberdi. 3 kız üstte 3 vurak 17 51 minus 10. Buradan 7 kız üstte 17 beraberdi. 3 kız plus 41 7 kız minus 3 kız beraberdi. 41 minus 17'ye 30 + bərabərli 41-dən 17 çıxdı 24-ə. X də bərabərdir 6. Bu x = 6 nəvənin e, 17 il əvvəlki yaşıdır. Bəs e, nəvənin indiki yaşı neçə olar? Nəvənin indiki yaşı x + 17. Yəni 6 + 17 = 23 yaş. Düzgün cavabımız 23 yaş. Nənənin, ey nənənin indiki yaşı e, D variantı. Əziz müəllimlər, bununla da MHN tədris mərkəzinin yaş məsələlərinə aid olan növbəti məsələlərinin həllinin sonuna gəldik. Növbəti video dərslərdə yenə e, digər yaş məsələlərinin həllinə baxacağıq. Sağ olun, salamat qalın. Diqqətinizə görə minnətdaram.